Görəsən kimdir nömrə 1? Kimin səsi gündəmdədir? Bunu bilmək üçün düz 4 ay gözləmək lazımdır. Görəsən kimdir nömrə 1-in? Birincisi kim olacaq? Hələlik isə siz bugün baş verənlərdən xəbərdar olun. Görək pərdə arxası nələr baş verir? Gündəmin ən səsküylü layihəsi Kimdi nömrə 1-də bu həftə olanlar oldu. Dueldə Yaşar Yusup və Günay İbrahimlinin yarışacağı gözlənilsə də, İbrahimlinin kürsüsü boş qaldı. Layihədən imtina edən Günay canlı yayıma gəlmədi. Yatağını pisti sanma, gözünü də bağlama, söz verdiyim anda yanımda var. Canlı yayım zamanı prodüser Tolik, Günay'ın prodüserini səsgü yaradacaq səs yazmasını milyonlara dinlətdi. Uyğun deyil də güzel. Yarışmada olan iştirakçıların siyasını da getmişdik. Uyğun deyil də güzel. Oradakı iştirakçılar Günay'a uyğun deyil kəlməsi digər iştirakçıların səbrinin son damlası oldu. Artıq Günay mənim üçün zəif bənddir bir müğənni olaraq. Buradakı uşaqların hər biri yüksək səviyyədə olan insanlardır. 9 milyonun qarşısında uduzmaqdansa deyib ki, gəlməyim deyə. Məncə Yaşara hörmətsizliyi eləmə. Sən öz tamaşaçılarına hörmətlə yanaşıb, sən bugün gəlib bu layihədə canlı ifa edirsən. Mən düşünürəm ki, biraz proyekt üçün düzgün addım deyildi bu. Bilmək olmaz bu nə mənada gəlmiş. Ola bilər ki, müğənni bizi yanında görmür, ona görə gəlmir. Əgər gəlmək istəmirdisə, gələrdi, uduzub gedərdi. Ən odlu alovlu çıxışlar isə Günayın ünvanına Lamiyədən gəldi. Yəqin ki, Aygün Kazımovanı, Röya Ayxanı özünə rəqib bilir. Amma düşünürəm ki, hələ çox var oran. Çox var. Hələ bir 5 fırın Türklər demişkən ekmək yemək lazımdır. Yaşar tək yarışıb, qalib ol. Sinəsinə döyüb özünü gündəmin ən tələbatlısı adlandıran Günay İbrahimli bu addımı ilə öz sözlərinin əksini etdi. Adım nömrə 1 müğənnilərlə hallanır, amma o necə deyim? O adı qoruyub saxlamaq lazımdır. Ya bu sənətdə bir nömrə olmalıyam, ya da mən oxumuram. Bilmək istəyirsinizsə, hal-hazırda mənim dövrümdür. Hal-hazırda mənim dövrümdür. Duel adlandırmaq olmaz bunun. Bu solo ifa idi sadəcə olaraq. Çünki əks tərəf gəlmədi. Nə qədər gözləsək də, dedi, bəlkə də ürək eləyər gələr, amma alınmadı. Mən müğənni olsam, ev formasında, nə makiyaj, nə bir şey, gələrdim bura, çıxardım bu xalqın qabağına. Deyərdim, bəli, mən gəlməyəcəm, amma sizin gözünüzdən düşməkdənsə, mən gəlirəm, SMS də qoyulsun, tək özüm. Çıxıb sinəyə döymək, mən bugün nömrə 1-əm, ya mən nömrə 1 olacam, ya da mən oxumayacam deyib və burada gəlib 4 dənə canlı ifa eləməmək. SMS baxımından haradasa elə bil Günay biraz axsaqlayır, yəni onun SMS toplaya bilmir, bilmirəm niyə, fobiyası var. Fobiyası var, yəni. Ona görə qorxub bəlkə yenə toplamayacaq, amma yenə də bütün bunlara baxmayaraq, məncə Günay gəlməli idi. Günay nə qədər də, biz Günayla dostuq, düzdür. Amma mən çox sevirəm cəsarətli insanlarım. Gəlməli idi. Ən azından uduzmağı da bacarmaq lazımdır. Əgər uduza bilirsənsə, İlahə söylədi orada, uduza bilirsənsə sən udacaqsan. Geyimləri geyinib klip çəkdirdi, konsert verdi. Bu cəsarəti topladısa özünə geyim üzrə. Amma ifa üzrə niyə toplanmadı, mən bilmədim. Bu açıq saçıqlıq hamısı hardan gəlib? Fikirləşib ki, Aygün Kəsimova cəsarətli olub, vaxtında açıq saçıq geyinib, dalıca röyə gəlib. Amma gəlin, heç kimi, heç kimi oxşatmayaq, özümüz olaq. Geyimlə cəsarətli olmayaq da, gəl ifamızla cəsarətli olub. Heç kəs, heç kəsdən üstün deyil və yaxud da ki, aşağı deyil. Hamı sənət yoldaşıdır, burada olanlar da. ATV kanalı bugün Azərbaycanda ən baxımlı kanaldır və bunu gəlin, heç kəs danmasın. Buradakı çıxışa milyonlarla insan baxıb qiymət verəcək, ən azı bunu düşünmək lazımdır. Bu günləri Yaşar Yusup Günay İbrahimli bura çağırmaqda cəsarətli elədi. Çünki doğrudan da Yaşar fikirləşdi ki, o Günaydan bəlkə də həm Günay qadındır, qadınlara biraz bir şey simpatiya olur, həm bugün Günay efirdə çox iddialı onlar verişdi. İddialı çıxışları olub ki, mənəm, Bağdatda da kör xəlifə. Mənə məsəl üçün bayaqları Gülay yazıb ki, sən niyə görürsən ki, Günaydan çoxları qorxub. Mən ifamla, mənə yazıb o var, Günayı pükərəm, göndərərəm. Mən bilsəydim ki, Günay gəlməyəcək, apaq. Mən Günayı dəvət eləməzdim. Sadəcə üzümü tutub Günayı demək istəyirəm. Mən Günayla heç telefonla danışa bilmirəm, sevincilə danışıram telefonla. Heç istəməzdim ki, mənim dostum
mənim ən azından biz səninlə bərabər, bir həftə bərabər, yəni xaricdə, Fort Bayard'da bərabər olmuşuq. Mən sənin cəsarətli olduğunu bilirdim, bir komandada olmuşuq. Çox istəyirəm səni, amma çox məyus oldum ki, sən bir cəsarətsiz müğənni kimi adın hallandı. Çox heyf, istəməzdim sənin ünvanına bugün bax bu kəlmələr işlənsin. Doğrudan da Günay İbrahimlidən siz prodüserlara zəng gəlmişdim ki, mən efirə gəlmirəm. Öncədən Günay İbrahimli elə söz deməmişdi, demişdi ki, biz gələcük, klip çəklişdəyik, amma gələcük. Onu duelə çağırandan sonra zənglər başladı ki, yox, biz artıq gəlməyəcəyik. İştirakçıların seçimi ilə Mir Kamil duelə çıxdı. Seçimi isə Elçin Hüseynov oldu. Elçin Hüseynov istəyərdim. Hər zaman sənətində bir nömrə olan Elçin Hüseynovu dəvət edəm. Təbii ki, təşəkkür edirəm. Mən Elçinin fanatıyam 25 ildir, bunu da bilsin. Oturmaqdan bezmişdim. Oxumaq istəyirdim həqiqətən də. Mən elə bilirdim Mir Kamil öz yaşıdlarından dəvət edəcək. Yaşda da, sənətdə də, insaniyyətdə də, mədəniyyətdə də mənim üçün Elçin Hüseynov artıq bir nömrə birdir. Mir Kamil hazırlaş. Mən də hazırlaşacağım. Siz baxın necə bir orada duel olmayacaq. Orada konsert olacaq. Konsert olma. Bə elə mən onun tərəfdarıyam əslində. Hə. Niyə Elçin? Mən onun tərəfdarıyam. Niyə məsəl? Sonra biz o barədə söhbət edirik. Niyə məsəl? Görürsən niyə məsəl? Hə, niyə? Elə Elçin Hüseynov. Fanatıyam ona görə. Elçinə də uğurlar. Mir Kamil, sənə də uğurlar qardaşım. Elçin yoxsa Mir Kamil? Şounu hansı tərk edəcək deyə bilmərik. Amma Ayaz Qasımovu müvəqqəti olaraq nömrə 1-də görə bilməyəcəksiniz. Açıqlama vermək istəmirəm hal-hazırda, yəni niyə gedirəm? Siz gələn həftələrdə bunu biləcəksiniz. Əlbəttə ki, onlara mən mütləq açıqlama verəcəm və onların hər birisinin xəbəri olsun. İnşallah sadəcə dua edin, hər şey yaxşı olsun. Duanıza ehtiyacım var. Ayaz sevərlər, o kimdir nömrə 1-ə mütləq qayıdacaq və canlı ifaları ilə sevənləri qarşısında tezliklə çıxış edəcək. Gəl bitir bu zilləti. Çeşmi gir yanım ardasan, hayat olup bir zindan. Sevgilimi istemem, hayat olup bir zindan. Sevgilimi istemem, ruhum ayrılır canım. Sevgilimi istemem. Belə bir yarışmaya qayıtmamaq mənim öz aləmimdə, öz subyektiv fikrimi deyirəm. Mən üçün, yəni gəlməsəm, qayıtmasam, yəni ki, Allahın izniylə inşallah qayıdacam. Odur ki, hər həftənin ikinci günü, saat 22:30-da kimdir nömrə 1-ə baxmağı unutmayın. Gizli sevgi yaşayan cütlük kimdir? Evliydilər axı, indi nə oldu, bu fankəslə görüşür.